Keçirik inşallah birinci fəsil. Birinci fəsil girişdən deyir də ki, 3 məbhəsdən ibarətdir. Biz demişdik ki, fəsillər nəylərə bölünür? Məbhəslərə bölünür, məbhəslərdə mətəlbilərə bölünür. Birinci məbhəsdə rububiyyət tohid. Birinci girişdir. Girişdə sonra gəlir 3 dənə məbhəs var. Birinci məbhəs rububiyyət tohididir. İkinci məbhəs əsma və sifət tohididir. Üçüncü məbhəs isə uluhiyyət tohididir və yaxud ibadət tohididir. Həm birinci girişdir. Girişdə tohidin qismlərindən söhbət gedir. Tohid 3 qismə bölünür. Tohid qismi 3 qismə bölünür və bu qismdə istiqra idi. Buna şəriətin dəlilləri dəlalət edir. İstiqra nə deməkdir? Yəni, alimlər Quran və sünnəni oxuyurlar, baxırlar və görürlər ki, tohidin qismləri bu 3 qismdən qırağa çıxmır. 3 qismdir tohidin qismləri. Bu barədə Muhammed Əmin Şinqiti Rahmullah buyurur ki, dəllə istiqra-ül Quran-ül Azim ələ ənə tuhidiyən qəsimu ilə fələsəti əqsəm. Quranın, əzəmətli Quranın istiqrası dəlalət edib ki, tohid 3 qismə bölünür. Əl-əvvəl, birinci qism tohiduhu fi rububiyyətihi, Allahı rububiyyətində təkləşdirməkdir. Və həzəd nəvl cübülət əlihi fitarul uqalə, deyir, aqillərin fitrəsi bu növün üzərində nə olub, yaranır. Keçən dəfə biz fitrət barəsində söhbət etdik ki, Allah Taala məxluqatı 2 fitrət üzərində yaradıb. Birinci fitrət hansıdır, ikinci fitrət hansıdır, yadınızdadır, yadınıza gəlir, təkrar almırsınız, deyəsən. İkincisi, tohiduhu, yəni ikinci qismi tohidin, tohiduhu cəllə və alə fi ibadətihi, yəni Allah subhanətə alanı ibadətdə təkləşdirməliyə. Tohid dedik ki, tohidin məqsədi nədir, tohiddən qəsd nədir, yəni tohidin mənası təkləşdirməliyə, yəni Allahı ibadətdə təkləşdirmək. Və tabitu hədə nun minət tohid və bu tohidin bu növünün dabiti, yəni qaydası nədir? Təhqiqü mən lə iləhə illallah. Lə iləhə illallahın mənasını gerçəkləşdirməkdir. Və həm mütərəkkibətun minən nəfin və isbət və o da lə iləhə illallah kəlməsində nəfi və isbatdan tərkibdir. Tərkibi nədir? Nəfi və isbat, yəni Allahdan qeyrisinin ilahlığını, ilahlığa haqqı olduğunu inkar edirsən, bir tək Allah subhanətə alanın nəyini, ilahlığını isbat edirsən. İbadət tohiddə, uluhiyyət tohiddə budur. Üçüncü tohid isə buyurur ki, Əl-Thəris tohiduhu cəllə və aləfi əsməyi və sıfətihi. Allahı ad və sifətlərində təkləşdirmək. Deməli, tohid neçə qismə bölünür şəriyyətin dəlilləri ilə? Üç qismə bölünür, rububiyyət tohidi. İbadət tohidi, bir də əsma və sifət tohidi. Artıq bu tohidin üç qismi də Allah subhanətə Allah Quran-ı kərimdə bu ayədə cəm edir. Allah subhanətə Allah buyur ki, Rabbü səməvət və l-əqdü bəmə beynəhmə fəəbudhu və səbir l-ibədəti həl tə'ləmü ləhu səmiyyə. Rabbü səməvət və l-əqdü o göylərin və yerin Rəbbidir. Göylərin, yerin və onların arasında olanların Rəbbidir. Göylərin və yerin və göy və yerin arasında nə varsa onların hamısının Rəbbidir. Fəəbuduhu ona ibadət et və səbirlə ibadət et. Və ona ibadətdə səbirli ol. Həl tə'ləmü ləhu səmiyyə. Sən ona bənzər, oxşar, misil, adaş tanıyırsanmı? Yəni Allahla eyni adlı birisini tanıyırsanmı? Məryəm surəsinin 65-ci ayəsi. O Şeyx Muhammed Salih Uthaymin bu ayəni yəni, bəyan edərək buyurur ki, Allah subhanətə Allah buyurduqda ki, Rabbus səməvət və ərdu və mən beynəhumə, o göylərin, yerin və onların arasında olanların Rəbbidir. Buyurur ki, hədə tohidu rububiyyə, bu rububiyyə tohididir. Və qoyluhu və dedikdə ki, fəəbudhu və səbirli ibadəti, ona ibadət et və ona ibadətdə səbirli ol, hədə tohidul uluhiyyə. Hədə tohidul uluhiyyə. Bu da deyir, uluhiyyət tohididir. Və qovluhu hər tə'ləmü ləhu səmiyyə. Allah subhanətə alanın sözü ki, sən ona bənzər, yəni adlarında eyni olan birini tanıyırsanmı? Hədə tohidul əsmə və sifət. Bu əsmə və sifət tohididir. Ad və sifətlərin tohididir. Ey lə tə'ləmü ləhu səmiyyə. Yəni Allaha eyni ad olan birisini tanımırsan. Ey, yəni
Yəni musəmiyən yudahihi və yuməthiluhu əzə və cəl. Yəni Allah kimi eyni adı olan və Allaha bənzər, Allaha misil olan birini eynəmirsən, tanımırsan. Yəni şeyx bunu cavab-ı müfid fi bəyin əqsəm tohiddə zikr edir. Tohidin qismlərini bildikdən sonra, bildik ki, tohid neçə qismə bölünür? Tohid üç qismə bölünür. Hər növ barəsində müxtəsər olaraq söhbət edəcək inşallah. Birinci məbhəs, birinci giriş idi. Girişdə tohidin qismlərindən söhbət getdi, keçdi məbhəslərə. Birinci məbhəs tohid rubiyyət, yəni rububiyyət tohidi. Rububiyyət tohidi tohidin qismlərindən, üç qismindən bir qismidir. Və bu barədə bir neçə tərəfdən söhbət edəcək rububiyyət tohidi barəsində. Birinci tərəf, Rəbbim lüğətdə mənası nə deməkdir? Lüğətdə Rəbb nə deməkdir? Rəbb lüğətdə bir neçə mənada gəlir. Onlardan biri əl-murabbi, yəni tərbiyə edən. Tərbiyə edən, yetişdirən, tərbiyələndirən. İkincisi əl-məlik mənasında gəlir, yəni sahib mənasında gəlir. Deyilir ki, Rabbu kulli şey, hər şeyin Rəbbi, məlikuhu və müstəhiquhu. Yəni hər şeyin sahibi, hər şeyin Rəbbi, hər şeyin sahibi və ona haqqı olan. Başa düşdünüz, yəni Rəbb tərbiyə verən, yetişdirən, bir də nə mənasında gəlir? Maliki, malik mənasında, sahib mənasında gəlir. Yəni Rəbbin lüğətdə mənası budur, necə ki, cövhəri səhhətdə zikr edir. İkinci tərəf isə rububiyyət tohidinin şəriətdə mənası nə deməkdir? Rububiyyət tohidi şəriətdə o deməkdir ki, insan etiqad etməlidir və etiraf etməlidir və heç bir şək şübhəsiz cəzmlə iqrar etməlidir ki, Allah subhanətə Allah tək olaraq yalnız hər şeyin Rəbbi, maliki, yaradanı və ruzu verəni Allah subhanətə Allah. İnsan etiqad etməlidir, iqrar etməlidir və etiraf etməlidir ki, cəzmlə heç bir şək şübhəsiz hər şeyin Rəbbi, maliki, xaliqi və ruzu verəni kimdir? Allah subhanət aladır və o dirildir və öldürür. Fayda da, ziyan da onun əlindədir və tək insan dara düşdüyü zaman onun duasını yalnız kim qəbul edir? Allah subhanət ala qəbul edir. Hansı ki, bütün şey onun əlindədir, bütün xeyr onun əlindədir. Və bütün işlər ona qayıdır və onun bu şeylərdə heç bir şəriki yoxdur. Necə ki, təsirin Aziz-i Həmiddə Şeyx Süleyman bin Abdullah bin Muhammed bin Abdullah həb zikr edir. Yəni, rububiyyət tohidi nədir? Allah subhanət alanı bir qısa deyək, qısa da olsa öz işlərində təkləşdirmək. Allahı öz işlərində təkləşdirmək, mülkündə təkləşdirmək, idarəçiliyində təkləşdirmək, yaratmağında təkləşdirmək. Yəni, tohid, rubiyyə tohidinin əsas üç rükunu var. Birincisi, xalqdır, yəni yaratmaqdır. Allahı yaratmaqda çəkəşdirirsən. İkincisi, mülkiyyətdir. Yaratdı, yaratdığına nə oldu? Sahib oldu, malikdir. Allahı mülkdə təkəşdirirsən. Üçüncü də nədir? İdarəçilikdə təkəşdirmək. Çünki yaratdı, sahib oldu, sahib olduğu şeydə istədiyi kimi nə edir? İdarə edir. Yəni, rubiyyət tohidi odur ki, Allahı öz işlərində, bellərində təkəşdirmək. Dirildiyən, öldürən odur, ruzu verən odur, fayda verən, ziyan verən kimdir? Allah subhanətə aladır və xeyir, şər, hamısı kimin əlindədir? Allah subhanətə alınan əlindədir. Üçüncü məsələ isə, üçüncü tərəf isə rububiyyət tohid barəsində söhbət açacağımız. Yəni, rububiyyət tohidində iman gətirən möminin üzərinə düşən şey nədir? Rububiyyət tohidində möminin üzərinə nə düşür? Başa düşdünüz məsələni? Yəni, rububiyyət tohidində bizim üzərimizə düşən nədir? Dedikdə ki, qul Allahı rububiyyət tohidində təkləşdirməlidir. Qul Allahı rububiyyət tohidində təkləşdirməlidir dedikdə, ondan bir neçə şey tələb olunur. Yəni, onun üzərinə düşən şeylər bunlar. Birincisi, Allah subhanətə alanın varlığına iman gətirməlidir.
İkincisi, Allah subhanahu ta'ala'nın ümumi bütün feillərinə iman gətirməlidir. Yaratmaq, ruzi vermək, fayda vermək, ziyan vermək, insanlara bəxş etmək, kimdənsə nəyisə mən etmək, diriltmək, öldürmək və qeyri. Bütün feillərinə iman gətirmək. Rubiyyət ohid edikdə birinci nəyə iman gətiririk? Allahın varlığına. İkinci nəyə? Allahın feillərinə. Üçüncü isə Allah subhanahu ta'alanın qəzə və qədərinə iman gətirməkdir. Allah subhanahu ta'ala öz yaratdığı şeylərdə nə edibsə, nə qəza və qədər edibsə nədir? Ona iman gətirmək üçün. Qəza və qədər iman gətirmək rubiyyət tohidinə daxildir. Və Allah subhanahu ta'alanın qəza və qədərə nədir? Allahın feilləridir. Birinci nəyə iman gətirir? Allahın varlığına. İkinci, Allahın fiilinə. Üçüncü isə nəyə? Qəza və qədərə. Allah subhanahu qəza və qədərə. Çünki qəza və qədər nəydəndir? Allah subhanahu qəza və qədərə feillərdir. Feillər də nədir? Ruhiyyət olaydı. Dördüncü tərəf isə ruhiyyət olaydına dəalət edən bəzi dəlilləri zikr etməkdir. Quranda ruhiyyət olaydı barəsində olan dəlillərlə doludur. Onlardan birisi Allah subhanahu ta'ala buyurur ki, Elhamdülillahi Rabbil Alemin, Fatiha surəsinin 2-ci ayəsi. Aləmlərin Rəbbi olan Allah'a həmd olsun. İkincisi, Allah subhanahu ta'ala buyurur ki, İnne fi xalqi səməvəti vəl ardı və ixtilafi l-leyli vəl nəhəri vəl fulki ləti təcri fil bəhri bimə yənfəun nəsə. Və mə ənzəlullahu minə səmai min məin fə əhya bihil ardı bə'də mavtihə. Və bəthə fiyhə min kulli dəbbəti və təsrifir riyahi və səhəbil musəxxəri beynə səmai vəl ardı ləəyəti ləqumi yəqilun. Bəqara surəsinin 164-cü ayəsi. Allah subhanahu ta'ala buyurur ki, bu ayədə, həqiqətən də göylərin və yerin yaradılmasında, gecə ilə gündüzün bir-biri ilə əvəz olunmasında, insanlara fayda verən şeylərlə yüklənmiş halda, dənizdə üzən gəmilərdə, Allahın göydən indirdiyi, onunla da ölmüş torpağı diriltdiyi suda, onun bütün heyvanatı yer üzünə yaymasında, küləklərin istiqamətinin dəyişdirilməsində və göylə yer arasında ram edilmiş buludlarda başa düşən insanlar üçün dəlillər vardır. Başa düşdünüz? Hamısı nədir? Allah subhanahu ta'alanın feilləridir. Allah subhanahu ta'alanın nəyidir? Rububiyyətidir. Beləcə də Allah subhanahu ta'ala buyur ki, İnnəmə əmruhu izə aradə şeyin əyyəqulə ləhu kun fəyəkun. Yasin surəsinin 8-82-ci ayəsində Allah subhanahu ta'ala buyur ki, Allah subhanahu ta'ala bir şey istədiyi zaman ona yalnız ol deyə əmr edər. O da nə olar? O da olar. Beləcə də Allah subhanahu ta'ala buyur ki, İnna Allahu var razzaqu zul quvvətin mətin. Ruzi verəndə yenilməz qüvvət sahibi olan da kimdir? Allah subhanahu ta'aladır. Zəriyyə surəsinin 58-ci ayəsi və qeyri ayələr. 5-ci tərəf isə fitrətin rububiyyət tohidinə dəalət etməsidir. Artıq bu fitrət barəsində zikr etmişdik. Yenə də zikr edirik ki, yəni tohidin bu qismi, aqillər bunun üzərində nə olub? Tohid, rubiyyət tohidinin fitrət üzərində yaranıblar. Allah subhanahu ta'ala məxluqları rubiyyət tohidini iqrar etmək üzərində yaradıb. Yəni Allah subhanahu ta'ala tək xaliqdir, tək ruzi verəndir, dirildəndir və öldürəndir. Allah subhanahu ta'ala artıq müşriklər barəsində bizə bildirib ki, onlar rububiyyət tohidini iqrar edirdilər. Yəni, tohidin bu qismini, rububiyyət tohidini iqrar edirdilər. Necə ki, Allah subhanahu ta'ala buyurur ki, وَلَا اِنْ سَأَلْتَهُمْ مَنْ خَلْقَ السَّمَوَاتِ وَالْأَرْضَ وَسَخْرَ الشَّمْسَ وَالْقَمَرْ لَيَقُولُونَ اللَّهُ فَأَنَّا يُؤْفَقُونَ Ənkəbə surəsinin 61-ci ayəsi. Allah subhanahu ta'ala buyurur ki, əgər sən onlardan soruşsan ki, göyləri, yeri kim yaradı və Günəş və ayı kim ram edib, onlar mütləq Allah deyəcəklər. Yəni, nədir? Allahın rububiyyətinə iman gətirirlər. Allah subhanahu ta'ala buyurur ki, fəənnə yufəqun, onlar necə də nə edirlər? Üz döndərirlər. Və sonra Allah subhanahu ta'ala buyurur ki, vələ insəltəhum mən xələqəhum ləyəqulunna Allah fəənnə yufəqun. Zülxruf surəsinin 87-ci ayəsində Allah subhanahu ta'ala buyurur ki, əgər onlardan soruşsan ki, onları kim yaradıb, onlar mütləq Allah deyəcəklər. Necə də? Onlar üz döndərirlər. Başqa ayda Allah subhanahu ta'ala buyurur ki, وَلَا اِنْ سَأَلْتَهُمْ مَنْ نَزَلَ مِنَ السَّمَاءِ مَاءً فَأَحْيَا بِهِ الْأَرْضَ مِنْ بَعْدِ مَوْتِهَا لَيَقُولُنَّ اللَّهِ Deyir, əgər onlardan soruşsan ki, göydən su indirən və həmin su ilə
torpaq ördükdən sonra onu dirildən kimdir? Onlar mütləq Allah deyəcəklər. Qul ilhamdülillah, de ki, həmd olsun Allaha, bəl əksərhum lə yəqlun, əksinə onların çoxu düşünüb daşınmazlar. Ənkəbut surəsinin 63-cü ayəsi. Onlar, yəni müşriklər Allah subhanətə alə yaratmağı, diriltməyi, öldürməyi, bütün işlər onun əlində olmağını nə ediblər? İman gətirirlər, bunu iqrar edirlər. Sir ruz versin, sir yağış edirsin. Yəni müşriklər nə edirlər? Bunun hamısını iqrar edirlər. Yəni tohid, rububiyyə tohidinin 3 qisminə də, 3 rükununa da iman gətirirlər. Rububiyyə tohidinin 3 rükunu hansı idi? Abi Malik, rükunları hansı idi? Demişdi. Allahın varlığı. Yox, rükunlar, rükunlar. Xəlq. Yaratdı, idarə edir. Feillərdə, mülkiyyət. Mülkiyyət, bir də idarəçilik. Yəni, 3 rükununa da nə edirdilər? İman gətirirdilər və heç kimini inkar etmirdilər. 6-cı, yəni, 6-cı məsələ isə müşriklərin rububiyyət tohidində qarşı olan mövqeyləri nədir? Müşriklərin rububiyyət tohidində qarşı olan mövqeyləri bundan qabaqçı məsələdə zikr etdik ki, müşriklər rububiyyət tohidini neynirdilər, iqrar edirdilər və buna baxmayaraq Allah subhanətə ala onlara küfürlə hökum verdi və onlara şirk damğasını verdi. Vurdu və onları müşrik adlandırdı. Necə ki Allah Subhanahu taala buyurur: "Və mə yu'min əksəruhum billahi illə və hum müşrikun." Onların çoxu Allah'a yalnız müşrik olaraq iman gətirirlər. Yusuf surəsinin 106-cı ayəsi. Fikir verin, Allah Subhanahu taala onlara bu ayədə imanı nisbət edir. Deyir ki, onlar Allah'a iman gətirirlər. Allah'a olan imanlarını isbat eləyir və onlara şirklə hökm verir və deyir ki, müşrik olaraq iman gətirirlər. Həm imanlarını isbat edir, həm də onlara nə deyir? Deyir ki, müşrik olaraq iman gətirirlər. Onların, yəni bu imanı, necə ki, Allah subhanətə onlara bu imanı isbat etdi, onların Allah bizi yaradıb, Allah bizi ruziləndirir, Allah bizi öldürür, dirildir imanlarıdır. Yəni, rububiyyət tohidinə iman gətirmələrdir. Allah subhanətə necə ki, sələflərdən varid olub ki, Mücahiddən, elə də Qətədədən, tabinlərdən var idi ki, onların o yəni imanları odur ki, Allah yaradıb, Allah dirildir, Allah ruzəndirir, Allah öldürür. Və bu da deyir, Allaha deyir, ibadətdə başqalarını şərik qoşmaqla ilə yanaşı olan imanlarıdır. Yəni, Allah da deyir ki, onlar iman gətirirlər, amma nədirlər? Müşriklər. İmanları nədir? Allahın rububiyyətinə iman gətirmələridir. Allah subhanətə alaya ibadətdə şərik qoşmaqla ilə yanaşı. Və bu tohidi, yəni bu tohidin bu qismini, necə ki, müşriklər, yəni peyğəmbərlərin, peyğəmbər sallallahu əleyhi və səlləm göndərilən müşriklər də qəbul edirdi. Yəni, o müşriklər ki, Məkkə müşriklərinə peyğəmbər sallallahu əleyhi və səlləm göndərilmişdi, onlar da tohidin bu qismini nə edirdilər? Qəbul edirdilər və iqrar edirdilər. Eləcə də bütün ümmətlər tohidin bu qismini iqrar eləyib, qəbul eləyib, ya istəyir zahirən olsun, istəyir batinən olsun və yaxud tək batinlərində qəbul edirlər. Həm zahirən və batinən olub və yaxud tək batinən qəbul ediblər. Zahirən inkar etsələr belə batində nə idi? İman gətiriblər Firon kimi. Necə ki, zahirində Allahın varlığını inkar edirdi. Amma batinində Allahın varlığını nə edirdi? İqrar eləyirdi. Necə ki, Allah subhanətə ala onun barəsində bizə buyurur ki, وَجَحَدُوا بِهَا O və onun qövmün barəsində buyurur ki, وَجَحَدُوا بِهَا وَاسْتَيْقَنَتَا أَنْفُسُمْ Allahı inkar etdilər, ancaq öz özlərində bunu yəqinliklə iman gətirdilər, bilirdilər. Yəni, nəyə görə inkar etdilər? Zülümlə, düşmənçiliklə, təkəbbürlə nə etdilər? İnkar etdilər, Nəml surəsinin 14-cü ayəsi. 7-ci məsələ isə rububiyyət tohidində, yəni demişdik, bir neçə tərəfdən danışacaq. 7-ci tərəf isə odur ki, yəni rububiyyət tohidi, tək iman, rububiyyət tohidində tək iman gətirmək bəs eləyirmi, yoxsa bəs etmirmi? Və tək rububiyyət tohidində iman gətirmək insanı İslama salırmı, yoxsa salmırmı? Cavab da budur ki, rububiyyət tohidi təkliyində nə olmur? Kifayət deyir və öz sahibini İslama daxil etmir. Buna görə də Peyğəmbər sallallahu əleyhi və səlləm rububiyyət tohidini iqrar edənlərlə nə etdi?
döyüşdü. Nə üçün? Rübiyyət tövhidini iqrar edib Allahdan qeyrisinə ibadət edənlərlə döyüşdü. Nə üçün? Çünki rübiyyət tövhidini iqrar edirdilər, amma bununla yaşı neynirdilər, Allaha şərik qoşurlar. Deməli, bu sualın cavabı nədir? Yəni, rübiyyət tövhidi öz-özlüyündə tək iman gətirmək insanın İslam'a girməsində nə vermir? Fayda vermir. İnşallah bu günlük bu qədər kifayətlənək. Əqulu هذا القول واستغفر لي ولكم ولسائر المسلمين كل ذنب فاستغفروه انه هو الغفور الرحيم لان ربوبيه التوحيد عموميه لا يعني توحيدin isimleri inşallah yerine düşerdi ki onu da zikredəcəyik ki توحيدin bütün isimleri bir-biri ilə bağlıdır əslində توحيدin isimlərə bölünməsi şərh və bəyan babındandır inşallah gələn dərsimizdə bunu zikredəyərək başlayın ki yəni توحيد isimlərə şəriət bölüb Amma əslində tohid nədir? Tohid zatında tək bir şeydir. Zatında, özündə tək bir şeydir. Qisimlərə bölünmür. Və hökmündə təkdir. Qisimlərə bölünmür. Və qul tohidi yerinə yetirmək surətində də bir şeydir. Hökmlərə bölünmür. İnşallah bu sözü gələn dərsdə zikr edir. Nəinki qrubiyyət ortaya, hətta tək əsma və sifəti. İman gətirib, başqalarına iman gətirməmək və yaxud ilquhiyyətə iman gətirib, başqalarına iman gətirməmək nə etmir? İnsana bəs eləmir. Mütləq üçün də hamısını birdən gətirməlisən. Üçü də birdən gəlməlidir. Əgər birində gətirmirsən, başqalarını gətirmirsən, sən nədir? Düz deyil. Hamısını birdən gətirməlisən. İnşallah gələn dərsdə onu zikir edəcək. Əgər birində üzr varsa... O birində üzr varsa, məsələn, cahili və yaxud bilməməzliyi və yaxud təvil və yaxud ikrah başqalarında da üzr var. Birində yoxdursa, başqalarında da yoxdur. İnşallah bu məsələyə də toxunarıq ki, burada böyük bir məsələ var. Yəni, bəzi insanlar deyəndə, ümumiyyətlə, yəni, sələflər bu barədə danışanda birinci küfri məsələlər, günahlar, böyük günahlar barəsində, məsələn, gəlib ki, Lə yəzni zəni, hinə yəzni və hu mümin. Zina edə mümin olduğu halda zina etməz. Sələflər əvvəl bu dəlilləri şərh eləməyiblər, şərh verməyiblər. Nə üçün? İnsanlar səhlənkarlığa düşməsin deyə. Sonra nə vaxt ki, xavaricilər çıxdılar və başladılar insanlara şübhələr atmağa, insanları təkfir eləməyə. Onda sələf məcbur oldu ki, bu hədislərə neynəsin, şərh versin, təfsilat versin. Ona görə inşallah, yəni ki, mənə elə gəlir ki, fitnələrin olan vaxtı mücməl danışmaq, ümumi danışmaq nə olmur? Ümumi danışmaq olmaz, ona görə təfsilat, şərhə, bəyana ehtiyac var. İnşallah gələn dərsdə zikr edərək ona, inşallah.